Bakı Baş Gömrük İdarəsinin 3 əməkdaşı həbs olunub. Məhkəmə qarşısına çıxarılan idarənin xüsusi gömrük prosedurları şöbəsinin rəisi Aydın Eylazov barəsində 2 ay gömrük prosedurları və ödənişlər şöbəsinin baş inspektorları Elmar Mirzəyev və Emin Xəlilov barəsində isə 4 ay müddətində həbs qəti imkan tədbiri seçilib. Bəzi məlumatlara görə Aydın Eylazov xaricdən Azərbaycana gətirilən qayıq üçün verginin ödənilməməsində, Elmar Mirzəyev isə 300 manat rüşvət almaq da Emin Xəlilov özəl şirkət nümayəndələrindən rüşvət alaraq prosedurları yüngülləşdirməkdə ittiham edilir.